Kim razıdırsa çox danışın bugün biraz bir qədər salavatlısın. Mənim qorxumdan deyilsin belə olsun. Deyir ki, keçən illər danışmışam bunu. Bu ruhanilərdə var da mikrofonun arxasına keçəndə danışır, deyənmir. Var da bu şey var. Deyir, eşitim siz danışmışam, deyir, ruhani danışır bir saat, saat yarım, iki saat danışır. Bir adam da oturub, su pəncərədən, oturub belə oturan yerə pəncərədən bayıra baxır. Bu ruhani deyir ki, Allah sözü danışıram, hara baxsam bayıra. Deyir, ona baxmıram, baxıram nə xoşbəxt adamlar, deyir, küçədə gəzirəm. Həbs eləmizəm biziz iki saatdir, nə xoşbəxt, bəxtəvər adamlardır, gəzirlər küçədə özləri üçün. Mənə də ki, belə axırda